Satılır ev Gəncə şəhərində 2705 dairəsindən 100 metrlikdə, dəyərli izləyicilər. Səliqəli, özü üçün tikilmə, dörd bir tərəfi cüt qat və belə bir mini villamız satışa çıxıbdır. Bu qarşısında gördüyünüz besetkası, səliqəli kombi xətləri çəkilib, dəyərli izləyicilər, həyətində ayaq yolu. Evin daxilini sizlərə təqdim edirəm. Qiyməti, dəyərli izləyicilər, 115 min manatla dəyərləndirilib sizlərə təklif olunur. Sənədi də torpağının çıxarışı var, dəyərli izləyicilər. Belə bir seyf qapısı, bax belə gördüyünüz kimi toklarının avtomatla təchizatı olunubdur. 1.40 enliyində girişdən belə bir koridorudur. Sağ tərəfdə mətbəxidir. Belə bir geniş, səliqəli, tam təmirli mətbəxidir. Heç bir xərc tələb etmir evin daxili, dəyərli izləyicilər. Zalını sizlərə təqdim edirəm. Bu zalıdır. 6 yarımın 4-ədir. Geniş, səliqəli kombi xətlərində yerləri çəkilib, bir tək atopliniyasının quraşdırılması qalıbdır. Üzbəyüz yataq otağının bu biri, dəyərli izləyicilər. Bu detski otaqdır. Detski otaqdan da elə bir böyük yataq otağına pəncərə qoyulub. Bu ikinci yataq otağıdır. Geniş, tam təmirli. Üçüncü yataq otağını sizə təqdim edirəm. 4-ün 4-ədir bu yataq otağı. Heç bir xərc tələb etmir bu otaqda. Tam təmirlidir. Və baş tərəfdən bir əlavə seyf qapı da açılır. Burada da belə bir gördüyünüz kimi pilləkənlə podvalına düşülür. Arxa tərəfi pəncərə quraşdırılıb, işıqlandırılması superdir. Hamam ayaq yolunu sizlərə təqdim edim. Hamam ayaq yolu kiçik bir yerdə yerləşir. Tam təmirlidir. Orada heç bir xərc tələb etmir. İndi sizlərə podvalını təqdim edirəm. Evimiz ümumilikdə hündür kürsülüdür. Bu isə podvalı. Kafel döşənilib, dəyərli izləyicilər. Gördüyünüz kimi banka üçün polkaları səliqəli şəkildə yığılıb. Bir tək burada patoloku qalıb. Amma patolokun qalmağı da belə gözəl olub ki, mən sizlərə təqdim eləyə bilim, dəyərli izləyicilər. 1 kubik, yəni 40 santdan bir millər döşənibdir. 5-in 20-yə də milləridir. Yəni tam keyfiyyətli özü üçün tikilmədir. Burada kombi xətlərinin gördüyünüz kimi şlakları çəkilib ki, gələcəkdə əlavə etmək istəyən insanlar rahatçılıqla əlavələrini eləyə bilsin. Otaqların da hamısının altına buradan xodlar var, dəyərli izləyicilər. Bir daha qeyd edirəm ki, evimizin torpaqla çıxarışı var. 2705 dairəsində asfalt yoldan 9 nömrəli marşrut xəttinin yolundan 100 metr məsafədə səliqəli gözəl bir yerdədir. 2 sot yarım torpaq sahəsidir. Ümumi torpaq sahəsinin ölçüsü, qiyməti də 115 min manat. Razılaşması, dəyərli izləyicilər, cüzi oradan nəzərdə tutulub. Əlaqə nömrəmiz 055 964 61 66. Gəncə şəhərində evinin və ya əmlakının təqdimatının təşkilini istəyən insanlar da bizimlə əlaqə saxlaya bilər. Xidmətinizdəyik, dəyərli həmvətənlərim, dəyərli həmyerlilərim. Təşəkkürlər hər birinizə.